Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Ramana qəsəbəsində narkotik vasitələrin və psixotrop maddə olan metamfetamin, yəni patının satışı ilə məşğul olan iki nəfər tutulub. Belə ki, əməliyyat zamanı əvvəlcə paytaxt sakini olan Dövlətli Xudaverdiyev saxlanılıb. Onun üzərindən 86 gram heroin, 27 gram metamfetamin aşkar edilib. Saxlanılan şəxs ifadəsində anası ilə birgə Ramana qəsəbəsində narkotik vasitələrin satışı ilə məşğul olduğunu bildirib. Narkotik vasitəsi olan heroin, metamfetamini fərqli-fərqli ərazilərdən götürərək, fərqli-fərqli ünvanlara şəkil və konum ataraq bunu paylayırdıq. Əməliyyat tədbirlərinin davamı olaraq şöbə əməkdaşları tərəfindən Dövlətli Xudaverdiyev ilə birlikdə narkotik vasitələrin satışı ilə məşğul olan anası, paytaxt sakini Mahirə Cavadova da tutularaq istintaqa təqdim edilib. Polis şöbəsində üzərinə baxış zamanı ondan 605 gram heroin, 3 gram metamfetamin və 1 ədəd elektron tərəzi aşkar edilib. Mahirə Cavadova aşkar edilən narkotik vasitələri şəxsiyyəti istintaqa məlum olmayan xarici ölkə vətəndaşından aldığını və hazır bükümlər şəklində qablaşdıraraq satışını həyata keçirdiyini bildirib. Narkotiki göndərirdi, bizi atırdı. 200 manat, 300 manat yanı verirdi. Müəyyən yerlərə atırdı, biz gedib götürürdük. Balaca oğlumu tutdular, sonradakı mənim özümü tutdular. Üstümdə idi yani. Patınla kola idi. Faktla bağlı 12-ci polis şöbəsində toplanan materiallar Sabunçu rayon polis idarəsinə göndərilib. Adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunublar. Əməliyyat istintaq tədbirləri davam etdirilir.